Altında baxırsınız. Prezident İlham Əliyev İran İslam Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Naziri Azərbaycan və İran arasında iqtisadi, ticarət və humanitar sahələrdə əməkdaşlıq üzrə Dövlət Komissiyasının həmsədri Mahmud Vayezinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlətimizin başçısı İlham Əliyev Mahmud Vayezinin ölkələrimiz arasında dostluq əlaqələrinin inkişafı üçün böyük işlər görüldüyünü, Azərbaycan xalqı və dövləti tərəfindən bu işlərin yüksək qiymətləndirildiyini dedi. Prezident İlham Əliyev Azərbaycan Respublikası ilə İran İslam Respublikası arasında dostluq və əməkdaşlıq əlaqələrinin inkişafındakı xüsusi xidmətlərinə görə İranın Rabitə və İnformasiya Texnologiyaları Naziri Mahmud Vayezinin Azərbaycanın yüksək dövlət mükafatlarından olan dostluq ordeni ilə təltif olunduğunu dedi və ordeni ona təqdim etdi. Azərbaycanın yüksək dövlət mükafatlarından olan dostluq ordeninə layiq görülməsinə görə dövlətimizin başçısına minnətdarlığını ifadə edən İran İslam Respublikasının Rabitə və İnformasiya Texnologiyaları Naziri Mahmud Vayezi öz xalqına və öz dinindən olan qonşu Azərbaycan xalqına xidmət etməsindən iftixar hissi duyduğunu vurğuladı. Aprelin 20-sində Azərbaycan-İran dövləti sərhədində Astara çayı üzərində dəmir yolu körpüsünün təməl qoyma mərasiminə toxunan dövlətimizin başçısı bunu ötən müddət ərzində görülən işlərin nəticəsi kimi dəyərləndirdi və ölkələrimiz arasında əldə olunan bütün razılaşmaların icra edilməsindən məmnun olduğunu dedi. Prezident İlham Əliyev İstanbulda İran İslam Respublikasının prezidenti Həsən Ruhani ilə görüşdüyünü və bir daha hər iki tərəfin əlaqələrimizin inkişafı ilə bağlı görüləcək işləri müzakirə etdiklərini vurğuladı. Dövlətimizin başçısı İran İslam Respublikasına səfərini də məmnunluqla xatırladı. Rabitə və İnformasiya Texnologiyaları Naziri Mahmud Vayezi İran İslam Respublikasının prezidenti Həsən Ruhaninin səmimi salamlarını dövlətimizin başçısına çatdırdı. Mahmud Vayezi bildirdi ki, ölkəsinin dövlət başçısı Prezident İlham Əliyev ilə İstanbuldakı görüşünü böyük razılıq hissi ilə xatırlayır. O, dövlət başçılarının rəhbərliyi ilə ölkələrimiz arasında əlaqələrin ikitərəfli və beynəlxalq əməkdaşlıq sahələrində uğurla inkişaf etdirildiyini vurğuladı. Dövlətimizin başçısı Prezident Həsən Ruhaninin salamlarına görə minnətdarlığını bildirdi. Onun da salamlarını İran prezidentinə çatdırmağı xahiş etdi. Devam edirik. Sumqayıt şəhərində Azərbaycan ordusunun şəhid olmuş hərbi qulluqçuları Polkovnik Vüqar Yusifovun və Kapitan Mühit Orucovun yas mərasimi keçirilib. Mərasimdə şəhər ictimaiyyətinin nümayəndələri və şəhidlərin yaxınları iştirak edib. Sumqayıt şəhərində Polkovnik Vüqar Nurəddin oğlu Yusifovun və Kapitan Mühit Qurban oğlu Orucovun yas mərasimi keçirilib. Mərasimdə Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavinləri, aparatın məsul əməkdaşları, idarə müəssisə rəhbərləri, şəhidin hərbiçi yoldaşları və ictimai nümayəndələri iştirak edib. Mərasimdə şəhidlərin ruhuna dualar oxunub, onların keçdiyi şərəfli yola nəzər salınıb. Qeyd edək ki, şəhid Polkovnik Vüqar Yusifov 1976-cı ildə Şəmkir rayonunun Şiştəpə kəndində anadan olub. Türkiyədə hərbi akademiya yanı bitirib və Amerika Birləşmiş Ştatlarında təkmilləşdirmə kursu keçib. Aprelin 4-də Göranboy rayonunun Tapqaraqoyunlu kəndi istiqamətində gedən döyüşlərdə həlak olub. Şəhid Vüqar Yusifov 3 övlad atası olub. Hərbiçimiz Şəmkir rayonunun Şiştəpə kəndində torpağa tapşırılıb. Şəhidlik zirvəsinə yüksələn Vüqar Yusifovun yaxınları isə onun vətən uğrunda canından keçməsindən qürurla danışıblar. İnsan bir oxumağınla, bir öyrənməyinlə təxminləşmir. O işlədiyi müddətdə yoldaşlar ətrafında, yoldaşlar daxilində gördüyü işlərin əsasında təxminləşir, puxtələşir, yüksəlir və özünə münasib adlara layiq görülür. Bu layiqliyi, bu hörməti mən bax bu gün buraya yığılan, bax bu cəhamatda görürəm, bu eldə görürəm. Ay qadanız alın, mənim oğlumun bu
Vüqarlığınla, adı da Vüqardır, özü də Vüqardır. Bu vətinliyinlə mən fəxr eləyirəm. Onunla elə sağ olarkən hamı fəxr eləyirdi. İndi də şəhid olub, qismət belə gətiribdi. Belə başa düşürəm ki, təkcə mənim fəxrim yox, Azərbaycanın fəxridir. Yenə də başımı uca tuturam. Çünki ermənilər sevinməsin, düşmənlərimiz sevinməsin. Çünki onun mərd igid dostları var, vətənpərvər oğlanlarımız var. İnanıram ki, onlar onun qanını yerdə qoymayacaq. Qeyd edək ki, digər şəhidimiz kapitan Mühid Orucov Qurbanoğlu 1984-cü ildə Qazax rayonunun Fərəhli kəndində anadan olub. Xüsusi təlim görmüş döyüşçü, kəşfiyyatçı olub. Cəmşid Naxşıvanski adına hərbi liseyi bitirib. Daha sonra isə hərbi akademiyada təhsil alıb. Aprelin 2-sindən 3-ünə keçən gecə Tərtərin Talış kəndində döyüşlər zamanı həlak olub. 32 yaşlı şəhidimiz Qazax rayonunun Fərəhli kəndində torpağa tapşırılıb. Hərbiçimizin 5 yaşlı 2 əkiz övladı var. Mühid Orucovun yaxınları onu mərd, cəsur, vətənsevər bir gənc kimi tanıdıqlarını bildiriblər. Şəhidlərimiz ölmür, onlar yaşayırlar həmişə. Əbədi olaraq bizim ürəyimizdə həmişə yaşayır. Ümid bizim əziz qardaşımız, günləri bir qəhrəman kimi onu yad edirik. O çox döyüş yolunu, necə deyilə, bir şərəflə, ləyəqətlə keçib. Onu mən indi deməklə əlbəttə hamısını görməmişəm. Onun döyüş yoldaşlarının dediklərindən biz hamısını bilirik ki, necə ləyəqətli bir döyüşçü olur. Öyle uşaqlıqdan hərbiyə olduğu həvəsi gəlib bugünə çıxartdı onu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV. Sumqayıt Dövlət Universitetində insan alverinə qarşı mübarizəyə həsr olunmuş tədbir keçirilib. Tədbirdə Daxili İşlər Nazirliyinin əməkdaşları ilə bərabər universitetin tələbə və müəllim heyəti də iştirak edib. Daxili İşlər və Təhsil Nazirliyinin birgə təşkilatçılığı ilə Sumqayıt Dövlət Universitetində insan alverinə qarşı mübarizə mövzusunda tədbir keçirilib. Sumqayıt Şəhər İcra Hakimiyyəti başçısının müavini Teymur Səmədovun da iştirak etdiyi tədbirdə çıxış edən universitetin rektoru Elxan Hüseynov əvvəlcə tədbirin əhəmiyyətindən danışdı və bununla yanaşı son günlərdə cəbhə xəttində baş vermiş hadisələrə də nəzər saldı. Rektor Azərbaycan ordusunun yenilməzliyindən söz açaraq bildirdi ki, aprelin 1-dən 2-sinə keçən gecə cəbhədə Ermənistanın Azərbaycana qarşı növbəti silahlı təxribatına qarşı hərbiçilərimiz sözün əsl mənasında qəhrəmanlıq nümayiş etdirib. Elxan Hüseynov vurğuladı ki, Ali Baş Komandan İlham Əliyevin qətiyyəti, xalqımızın mərdlik və mübarizlik nümayiş etdirməsi bir daha onu sübut etdi ki, Azərbaycan Respublikasının çox güclü ordusu var və hər an torpaqlarımızı düşməndən azad etməyə qadirdir. Rektor insan alverinə qarşı ölkədə aparılan məqsəd yönlü tədbirlərdən də danışdı. Daha sonra insan alverinə qarşı qeyri-hökumət təşkilatı koalisiyasının sədri Mahirə Əmir Hüseynova çıxış edərək bildirdi ki, Prezident İlham Əliyevin ölkədə apardığı uğurlu siyasətin nəticəsində işsizliyin aradan qaldırılması, yeni açılan iş yerləri bu çirkli biznesin, İnsan alverinin azalmasına gətirib çıxarıb. Diqqətə çatdırıldı ki, insan alveri problemi ümumbəşəri problemdir. Bu bəla Azərbaycandan da yan keçməyib. Onun sözlərinə görə bu alver dünyada silah və narkotik alverindən sonra üçüncü sırada dayanır. Mahirə Əmir Hüseynova insan alveri, onun qurbanları, bu alverin doğurduğu fəsadlar, Azərbaycanda insan alverinə qarşı mübarizə istiqamətində həyata keçirilən tədbirlər barəsində məlumat verdi. Sumqayıt Dövlət Universitetində keçirilən görüşdə Daxili İşlər Nazirliyinin İnsan Alverinə Qarşı Mübarizə İdarəsinin müvəkkili Orxan Səfərov mövzu ilə bağlı ətraflı çıxış etdi. O iştirakçılara insan alveri, onun nəticələri və növləri, insan alverinə qarşı aparılan mübarizə, həmin cinayətlərə görə cinayət məcəlləsində nəzərdə tutulmuş cəzalar haqqında izahat, ölkəmizin insan alverinə görə qoşulmuş beynəlxalq konvensiyalar barədə geniş və ətraflı məlumatlar verdi. Tədbirin sonunda iştirakçılara insan alverinə qarşı fəaliyyət göstərən 152 nömrəli qaynar xətt, sığınacaqlar, insan alverinin qurbanlarına verilən müavinətlər və s. barəsində məlumatlar verildi. Həmçinin mövzu barəsində maarifləndirici bukletlər paylanıldı. Şəmistan Fikrətli Firuzad Gözəlov, Dünya TV. Sumqayıt şəhər Nəriman Nərimanov adına Mədəniyyət evində vətənpərvərlik mövzusunda tədbir keçirilib.
Tədbirin əvvəlində işğal olunmuş torpaqlarımızın düşmən tapdağından azad edilməsi uğrunda gedən döyüşlərdə şəhid olmuş həmvətənlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbiri giriş sözüyle açan şair Əşrəf Veysəlli, Ali Başkomandan İlham Əliyevin ətrafında sıx birləşərək, əskərlərimizin cəbhə xəttində erməni işğalçılarına layiqli cavab verdikləri haqda söz açıb. Əşrəf Veysəlli gənclərimizin milli mənlik şüurunun inkişaf etdirilməsi, vətənpərvərlik hisslərinin daha da artırılması, ordu hisslərində xidmət göstərən əskər və zabitlərə ruh yüksəkliyinin və qələbəyə inam hisslərinin aşılanması sahəsində mədəni maarif müəssisələrinin fəaliyyətinin daha da gücləndirilməsinin vacib olduğunu vurğulayıb. Qeyd olunub ki, erməni qəsbkarları tarix boyu Azərbaycan torpaqlarına göz tikmiş və müxtəlif vaxtlarda ölkəmizə qarşı soyqırım və qırğınlar törədiblər. Lakin Azərbaycanın igid oğulları torpaq uğrunda vuruşaraq canlarından keçib. Xalqımız hər zaman şanlı tarixi və əfsanəvi qəhrəmanları ilə fəxr edib. Tədbirin sonunda vətənpərvərlik mövzusunda səhnələşdirilən dolu filmi nümayiş olunub. Gülü Əliquliyeva, Elbrus İsmailov, Dünya TV. Prezident İlham Əliyevin tapşırığına əsasən Mərkəzi İcra Hakimiyyəti orqanlarının rəhbərləri tərəfindən bölgələrdə vətəndaşların qəbulu davam edir. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi Arzu Rəhimov Qusar şəhərində şimal bölgəsindən olan vətəndaşları qəbul edib. Səfərbərlik və hərbi xidmətə çağırış üzrə Dövlət Xidmətinin rəisi Arzu Rəhimov Qusarda qəbul keçirib. Qəbulda Qusarla yanaşı Quba, Xaçmaz, Şabran, Siyəzən və Xızı rayonlarından olan vətəndaşlar iştirak edib. Vətəndaşların müraciətləri daha çox xidməti müvafiq şöbə və bölmələrində işə qəbul və ya həqiqi hərbi xidmətlə bağlı olub. Qəbul çərçivəsində hərbi xidmətə gedəcək gənclərin xidmət ərazilərini öncədən öyrənmək, çağırışçının yenidən tibbi müayinəyə cəlbi kimi müraciətlər də dinlənilib. Qəbul zamanı irəli sürülən bəzi məsələlər yerindəcə həllini tapıb. Araşdırılması tələb olunan müraciətlər nəzarətə götürülüb və müvafiq araşdırmalardan sonra cavablandırılacağı bildirilib. Eyni zamanda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin səlahiyyətlərinə aid olmayan müraciətlər adiyyəti üzrə baxılmasından ötürü müvafiq qurumlara çatdırılmaq üçün qeydiyyat alınıb. Gülü Əliquliyeva, Binəli Tosiyev, Dünya TV. Bərdə rayonunun 2016-cı ilin birinci rübündə sosial-iqtisadi inkişafının yekunları və qarşıda duran vəzifələri barədə rayon icra hakimiyyəti başçısının hesabat yığıncağı keçirilib. Yığıncaqda rayon icra hakimiyyəti başçısı aparatının məsul işçiləri, inzibati ərazi idarələri üzrə nümayəndələr, şəhər və kənd bələdiyyə sədrləri, hüquq mühafizə orqanlarının, idarə, müəssisə və təşkilatların rəhbərləri iştirak edib. Bərdə rayon icra hakimiyyətinin başçısı Vidadi İsayev hesabat yığıncağına açaraq bildirmişdi ki, erməni silahlı qüvvələrinin qoşunların təmas xəttində törətdiyi növbəti təxribata Azərbaycan ordusu tərəfindən verilən layiqli cavab hər bir azərbaycanlı kimi Bərdəlilərin də böyük ruh yüksəkliyinə səbəb olub. Hesabat dövründə çıxış edən rayon rəhbərliyi bildirib ki, Əyricə kənd yolunun Tərtər çayı üzərindəki körpü tikilib istifadəyə verilib. Ərazi kənd təsərrüfatı idarəsinin, toxumçuluq müfəttişliyinin və agrokimya laboratoriyasının, mədəniyyət mərkəzinin, gənclər mərkəzinin, 100 yerlik şəhər 4 saylı körpələr evi uşaq bağçasının, Qarabağ kanalının maşın yolunun, Zümürxan kənd ərazisində Tərtər çayı yatağında sahil bərkitmə, 25.5 kilometr uzunluqda yeni Daşkənd Umudlular yolunun tikintisi davam etdirilib, 5 kəndin qazlaşdırılması, 6 kəndin elektrik şəbəkəsinin yenidən qurulması davam etdirilir. Rayonda 702 iş yerləri yaradılıb, indiyədək 521 nəfər işlə təmin edilib. Rayonun rentabelli işləməsi, dotasiyanın aradan qaldırılması üçün ardıcıl işlər aparılır. 2015-ci ildə isə rayonda 1162 hektar sahədə pambıq əkilib və 3292 ton pambıq tədarük edilib. Rayonda ümumi emal gücü 40 min ton olan 2 pambıq emalı zavodunun olmasına baxmayaraq, il ərzində qonşu rayonlardan daxil olan məhsulla birlikdə cəmi 9 min ton pambıq emal olunub. Rayon sakinlərinin pambıqçılıq sahəsində peşəkarlığından mövcud pambıq emalı zavodlarının potensialından daha geniş istifadə edilməsi üçün cari ildə rayonda 4 min hektar sahədə pambıq əkilməsi planlaşdırılıb. Birinci rübə ərzində 1700 hektar sahədə pambıq əkilməsi üçün sahibkarlarla zavodlar arasında müqavilə bağlanmış və hazırda bu işlər sürətlə davam etdirilir. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV. Ağcabədədə Qarqar çayı üzərində tikilən körpü istifadəyə verilib. Xüsusilə vurğulayaq ki, bu il körpü 17 kəndin 23 min əhalisinə xidmət edəcək. Bu barədə Dünya TV-nin Qarabağ bölgəsi üzrə xüsusi müxbiri Şamxal Cəlloğlu xəbər verir.
Dövlət proqramına uyğun olaraq Hüsülü, Kürdlər, Şərəfxanlı, Mirzə Haqverdili avtomobil yolunun Şahsevən Təzəkənd kəndindən Minaxorlu kəndinə keçən hissəsində Qarqar çayı üzərində tikilən körpü əhalinin istifadəsinə verilib. Körpünün uzunluğu 72 kilometr, eni 9 metr, yük götürmə qabiliyyəti isə 100 tona qədərdir. Körpünün açış mərasimində Ağcabədi rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov, Azərəftayol Açıq Səhmdar Cəmiyyətinin İstismar İdarəsinin rəisi Latun Qasımov, millət vəkili Tahir Rızaev və kənd əhalisi iştirak edib. Tədbiri açıq elan edən Ağcabədi rayon icra hakimiyyətinin başçısı Şahin Məmmədov bildirib ki, regionların sosial-iqtisadi inkişafı dövlət proqramının icrasına uyğun olaraq rayonda aparılan abadlıq və quruculuq işləri daha da sürətlənərək yeni iş yerləri açılıb. Sahibkarlıq fəaliyyəti genişləndirilib. Son illər ölkəmizdə körpülər, yollar, tunellər tikintisi geniş vüsət alıb. Bu körpüdən 10 minlərlə insan istifadə edəcək. Bu körpü 17 kəndin 23 min əhalisinə xidmət edəcək. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğma İsmailov, Dünya TV. Qazax rayonunun işğal edilmiş 7 kəndinin sakinləri üçün rayonun Qızıl Hacılı kəndi sisinə olmaqla 304 mənzilli bina tikilib, məcburi köçkünlərin istifadəsinə verilib. Lakin mənzillərin bölgüsü bəzi sakinləri narazı salıb. Daha ətraflı Dünya TV-nin Qərb bölgəsi üzrə xüsusi müxbiri Kamran Əskiparalının hazırladığı reportajı izləyək. Qaçqınların və məcburi köçkünlərin yaşayış şəraitini yaxşılaşdırması və məşğulluğunun artırılması üzrə dövlət proqramı çərçivəsində qaçqın və məcburi köçkün ailələrinin yeni mənzillərin verilməsi prosesi davam edir. Qazaxda 7 kəndin sakinləri üçün rayonun Qızıl Hazılı kəndi də istisna olmaqla 304 mənzilli bina tikilib, məcburi köçkünlərin istifadəsinə verilib. Sakinlər tikilərə istifadəyə verilən mənzillərin bölgüsündən narazıdır. 304 evin tikilməyinə əsasən heç bir vətəndaş orada düzgün ev almadı. Qaçqınlar üçün binalar tikilib. Onu bölgüsünlə getmişdik. Orada elə ailə var, bir ailəyə 3 otaq veriblər, bir ailəyə məsələ 2 otaq veriblər. Amma çox ailələr var ki, onlara heç ev verilməyib. Sakinlərin sözlərinə görə, məcburi köçkün olmayan şəxslər də həmin binalardan mənzil sahib olub və hazırda həmin mənzillərin əksəriyyətində yaşayış yoxdur. Mövcud vəziyyətə Qazax rayon icra hakimiyyətindən də münasibət bildirilib. İcra hakimiyyəti başçısının birinci müavini, qaçqın və məcburi köçkünlər üzrə komissiya sədri Fərman Nağdaliyev bütün bu iddiaların əsassız olduğunu bildirib və mənzil bölgüsündə heç bir qanun pozuntusuna yol verilmədiyini deyib. Mən bildirmək istəyirəm ki, Qazax rayonunda məcburi köçkün ailəsi 981 ailədir. Bunlardan 300-ü həmin təzə salınmış qəsəbədə yeni mənzillə təmin edildilər. Biz həmin məcburi köçkün ailələri ilə birlikdə söhbət zamanı həm Qaçqın Komun nümayəndələri, həm Qazax rayon icra hakimiyyətinin nümayəndələri hər birimiz həmin vətəndaşların nəzərinə çatdırmışıq ki, həmin evdə hər kəs yaşamasa, bir aydan sonra, bir neçə dəfə xəbərdarlıqdan sonra həmin ailə oradan köçürülüb, digər ehtiyacı olan vətəndaş həmin mənzildə təmin olunacaqdır. İcra hakimiyyətinin rəsmisi onu da əlavə etdi ki, sakinlərin haqlı və ya haqsız iddiası araşdırılacaq və tezliklə aidiyyəti qurumlar tərəfindən hüquqi qiymət veriləcək. Nizami Rəsulov, Kamran Əskibaralı, Dünya TV. Bərdədə pambıq əkininə başlanılıb. Bu il dövlət başçısı İlham Əliyevin səsləndirdiyi məlum fikirlərdən sonra pambıqın qiymətinin bahalaşması bu sahəyə marağı bir qədər artırıb. Əvvəlki illərdən müqayisədə bu il rayonda daha çox pambıq əkilir. Bu il Bərdə rayonunda 2000 hektara yaxın sahədə pambıq əkilməsinə başlanılıb. Bunun üçün müvafiq yerlər ayrılıb, pambığı qəbul edəcək zavodlarla müqavilələr bağlanılıb. Hazırda şum işləri aparılan torpaq sahəsində sahələrə çiğit səpilir. Fermerlər əvvəlki illərdə sahələrə yerli toxum əksələrdə artıq məhsuldarlığı bol olan xarici toxumlardan istifadə edirlər. Əvvəllər tüylü toxumlardan istifadə olunurdu, indi isə karizma sortu. Tüysüz toxumlardan istifadə edirik. Bu toxumun yerli toxumla fərqi nədir? Bu toxumlarda 55-70 sentinərə qədər məhsul götürmək olar. Yerli toxumlarda 35-45, yaxşı halda 50 sentinərə götürmək olar. Biz də onun üçün də karizma toxumundan istifadə edirik. Xüsusilə Türkiyədən alınan toxumların məhsuldarlığı daha çoxdur. Pambıq zəhmət sevən bitkidir. Ancaq bol məhsul əldə etmək üçün vaxtı-vaxtında aqrotexniki qaydalara əməl etmək lazımdır. Aqrotexniki qaydalar məhsulun məhsuldarlığın həddindən artıq yaxşı olması ilə nəticələnir. Aqrotexniki qaydalarından əsasən biz yeri 6-7 dəfə
en aşağı 5 dəfə kultivasiya elətdiririk. Lazımlı qədər 3 dəfə, 4 dəfə suluyuruq. Dərmanlardan istifadə edirik, əsasən sofqaya qarşı olan dərmanlar, şirə dərmanlarından. Təsərrüfat sahibləri əvvəlki illərdə pambığın 1 kiloqramını 41-42 qəpiyə satırdılarsa, bu il qiymətlər bir qədər bahalaşıb. Keçən illə qədər 41 qəpikdən müqaviləmiz var idi, 41 qəpikdən verirdik. Bu il 50 qəpikdəndir müqavilə. Dövlət başçısının tapşırığından sonra birinci növ pambığın 1 kiloqramı 50 qəpik olub. Ancaq fermerlər bu qiymətin də ucuz olduğunu deyirlər. Çünki məhsulun maya dəyəri baha başa gəlir. Qeyd edək ki, 2015-ci ildə isə rayonda 1162 hektar sahədə pambıq əkilmiş və 3292 ton pambıq tədarük edilib. Rayonda ümumi emal gücü 40 min ton olan 2 pambıq emal zavodunun olmasına baxmayaraq, il ərzində qonşu rayonlardan daxil olan məhsulla birlikdə cəmi 9 min ton pambıq emal olunub. Rayon sakinlərinin pambıqçılıq sahəsində peşəkarlığından mövcud pambıq emalı zavodlarının potensialından daha geniş istifadə edilməsi üçün cari ildə rayonda 4 min hektar sahədə pambıq əkilməsi planlaşdırılıb. Ancaq birinci rüb ərzində 1950 hektar sahədə pambıq əkilməsi üçün sahibkarlarla zavodlar arasında müqavilə bağlanılıb. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmailov, Dünya TV. Dünya Müstəqil Televizor şirkətində köklə sazı verilişinin final mərhələsi keçirilib. Final olduqca maraqlı olub. Sonda qalibə maşın hədiyyə olunub. Dünya Müstəqil Teleradio şirkəti və Aşıq Namiq Fərhədoğlunun təşkilatçılığı ilə 12 həftədir davam edən köklə sazı verilişinin final mərhələsi keçirilib. Hər həftənin çərşənbə günü saat 19:00-da yayımlanan verilişin finalı hər kəsdə böyük maraq doğurub. SMS yarışması olan köklə sazı verilişində sona qalan İlkin Məmmədov və Elnur Mehmanoğlunun bir-birindən maraqlı çıxışları hər kəsdə xoş ovqat yaradıb. Verilişin sonunda İlkin Məmmədov qalib olaraq avtomobilə sahib olub. İkinci yer olan Elnur Mehmanoğlu və üçüncü yerə çıxan Mehdi Abdullah bəyli isə fəxri fərmanla təltif olunublar. Mən sevinirəm ki, bu yarışmada birinci olmuşam. Çox sağ olun. Mən təşəkkür edirəm ki, Namiq müəllimə bu cür layihəni yaratdı və İlkin qardaşımızı təbrik edirəm, avtomobil qazandı və bununla da heyfsilənmirəm. İkinci yerə çıxdığım üçün özümlə qürur duyuram, mən də bir qalibəm. Sözün əsl mənasında çox gözəl bir yarış etdik. Bu ölkə nəyən ki Azərbaycana, Azərbaycandan qıraqda da, qonşu ölkələrdə də, Rusiyada, nə bilim, Avropanın deyər ki, bir çox yerlərindən mənə bu yarışla bağlı çox tamaşaçılar, çox sayılı tamaşaçılar tərəfindən dərin təşəkkürlər bildirdilər. Mən də onların hər birinə təşəkkür bildirirəm. Qalibin hər birini təbrik edirəm. İnşallah, yaxın ki, bir 10 gündən, 15 gündən sonra köklə sazı 2-ni həyata keçiririk. Onu da bildirək ki, İlkin Məmmədov Respublikanın 3-cü saz müsabiqəsinin laureatı olub. Şəmistan Fikrətli Kamil Quliyev, Dünya TV. İndi isə dünya gündəmindən seçdiyimiz ən önəmli hadisələri sizə təqdim edirik. ABŞ prezidenti Səudi Ərəbistanın kralı ilə görüşüb. Görüşdə Yəməndə gedən döyüş əməliyyatları müzakirə olunub. Əriyyadda Səudi Ərəbistanın kralı Salman bin Əbdüləziz Əl-Səud və Amerika Birləşmiş Ştatlarının prezidenti Barack Obama arasında görüş olub. Bu barədə Ağ Evin məlumatında deyilir. Prezident Yəməndə döyüş əməliyyatlarının dayandırılması və kralın Yəmənin bütün ərazisinə humanitar yardım göstərəcəyinə dair vədini alqışlayıb deyə məlumatda qeyd olunub. Aprelin 10-da Yəməndə BMT-nin vasitəçiliyi ilə atəşkəs rejiminin tətbiqinə dair razılaşma qüvvəyə minib. Qeyd edək ki, Yəməndə üsyançı Husilər sabiq prezident Əli Abdullah Salihi dəstəkləyən ordu qüvvələri və Səudi Ərəbistanın rəhbərlik etdiyi koalisiyanın dəstəklədiyi hazırki prezident Abd Rabbu Mənsur Hadiyə tabi olan qonşular arasında münaqişə 2014-cü ildən davam edir. İran 2 milyard dollar təzminat ödəməlidir. Bu barədə ABŞ Ali Məhkəməsi qərar çıxarıb. Amerika Birləşmiş Ştatlarının Ali Məhkəməsi İranın dondurulmuş bank hesablarından Tehranın maliyyələşdirdiyi terrorçular tərəfindən öldürülən Amerikalıların ailələrinə 2 milyard dollar təzminat ödəməli olduğu barədə qərar çıxarıb. Bu məbləğ 1983-cü ildə Livanın paytaxtı Beyrutda qətlə yetirilən 241 dəniz piyadasının, 19 hərbi qulluqçunun və Səudi Ərəbistanın Hobar Tuaris yaşayış kompleksində öldürülən şəxslərin yaxınlarına ödəniləcək. Tehran buna etiraz bildirsə də, artıq Amerika Birləşmiş Ştatlarında İranın sanksiya tətbiq olunan aktivlərindən qeyd olunan məbləğin ayrılmasına başlanılıb.
Türkiye'nin Yüksekova vilayetinde ameliyatlar başa çatıb. Ameliyat neticesinde 196 terrorçu öldürülüb. Türkiye'de PKK terör təşkilatı son günlerini yaşayır. Türk Silahlı Qüvvələrinin uğurlu əməliyyatları nəticəsində Hakkari'nin Yüksekova rayonu terrorçulardan tamamıyla təmizlənib. Baş qərargahdan verilən məlumatlara görə əməliyyatlar Hakkari valiliyinin tələbi ilə fevralın 16-sında başlayıb. Bu müddət ərzində hərbiçilər 196 PKK tərəfdarını məhv edib. Bundan başqa terrorçulara məxsus bir neçə yerüstü və yeraltı sığınacaq silah ambarları yerlə bir edilib. Terrorçuların qazdıqları Kendekler kapadılıb, silah susat ele keçirilib. Əməliyyatlara yerli əhalinin dəstəyi də az olmayıb. Silahlıların yerini müəyyənləşdirilməsinə köməyə dəyən sakinlərə baş qərargah xüsusi minnətdarlıq edib. Artıq ötən günlərdən etibarən hərbi maşınlar bölgəni tərk etməyə başlayıb. NATO-Rusiya Şurası toplanıb. Alyans rəhbəri Jens Stoltenberg Rusiyanı açıq şəkildə hədəfə alıb. Rusiya və NATO arasında son 2 ildə ilk dəfə görüş gerçəkləşdirilib. Daimi nümayəndəliklər səviyyəsində baş tutan NATO-Rusiya Şurasında əsasən Əfqanistan və Ukraynadakı vəziyyət Minsk anlaşmasının yerinə yetirilməsi müzakirə edilib. Münasibətləri ilk dəfə dayanmaq həddində olan Şimali Atlantika Alyansı və Moskva arasındakı bu toplantı da gərgin keçib. Şuradan sonra mətbuat qarşısına çıxan qurumun baş katibi Jens Stoltenberg Rusiyanı ittiham edib. O bildirib ki, Kremldə oturanlar 2008-ci il Gürcüstan, 2014-cü ildə isə Ukraynadakı hadisələrdən dərs çıxartmayıb. Alyans rəhbəri Rusiyanı açıq şəkildə hədəfə çevirib. Meksikada neft zavodunda partlayış baş verib. Partlayış nəticəsində 3 nəfər həlak olub, 40 nəfər isə yaralanıb. Meksikanın Veracruz ştatında neft zavodunda baş verən partlayış nəticəsində 3 nəfər ölüb, 40 nəfər yaralanıb. Yüzlərlə insan ərazidən təxliyə olunub. Veracruz ştatının İctimai Təhlükəsizlik Naziri Arturo Bermudesin sözlərinə görə, yanğın söndürənlər yanğını nəzarət altına ala biliblər. Və sonda Dünya TV-nin gözü ilə adlı video görüntülərimizdən daha birini şərhsiz sizlərə təqdim edirik. Bu dəfəki maraq dairəmiz isə Miami şəhəridir. Buyurun, izləyin.
Değerli izleyiciler, bugünlük əsas xəbər buraxılışımızdan bu qədər. Gece 12 xəbərini izləməyi unutmayın. Hələlik.